Biz sizinlə artıq yeni iş kitabının hazırlanması qaydası ilə tanış olmuşuq. Amma bəzən istifadəçilərə demək olar ki, gündəlik eyni cədvəli yaratmaq lazım ola bilər. Bu cür cədvəlin hər gün hazırlanması heç də məqsədə uyğun deyil. Çıxış yolu həmin cədvəli bir dəfə hazırlayıb, onu şablon olaraq yaddaşa verərək lazım olduğu vaxtlarda istifadə edəsiniz. Şablon özündə hazır cədvəl və bu cədvəldə müəyyən əməliyyatlar aparan formula olan adi iş kitabıdır. Gəlin baxaq, deyə bizim bu cür cədvəlimiz vardır. Və bizə hər gün bu cür cədvəli hazırlamaq lazımdır. Biz onun üzərində işimizi tam yekunlaşdırdıqdan sonra onu şablon olaraq yaddaşa verə bilərik. Bunun üçün fayl bölməsindən Save As əmrini verin. Qarşınızda hazırladığınız iş kitabını şablon olaraq yaddaşa vermək üçün dialog pəncərə açılacaqdır. Şablonu yaddaşa vermək üçün yer, ad və onu şablon olaraq göstərmək üçün isə Save As Tip bölməsindən Excel Template seçimini etməlisiniz. Tipi müəyyən etdikdən sonra onun adını da yazaq. Adını müəyyən etdikdən sonra isə yerini də müəyyən edək. Yeri də müəyyən etdikdən sonra Save düyməsinə basa bilərsiniz. Bu qayda ilə biz hazırladığımız iş kitabını şablon olaraq yaddaşa verdik. Və indi əgər həmin şablondan istifadə edərək yeni iş kitabı yaratmaq istəyirsinizsə, yetər ki, şablonun yerləşdiyi qovluğa daxil olaraq, üzərində iki dəfə sıçanın sol düyməsi ilə basaraq onu açasınız. Budur, hazırladığımız şablon bu qaydada açılaraq yeni iş kitabı yaradıldı. Və üzərində lazımı verilənləri dəyişdikdən sonra onu yaddaşa verə bilərik. File, Save As və gördüyünüz kimi, buradan yenə də adi qaydada faylımıza ad veririk, yerini müəyyən edirik, buradan isə Save As Tip, Excel Workbook, yəni Excel kitabı tipini seçdikdən sonra Save düyməsinə basaraq adi iş kitabı kimi yaddaşa verə bilərik. Amma istifadəçilərin özləri yaratdıqları şablonlardan əlavə, Microsoft şirkətinin onlara təqdim etdiyi şablonlardan da istifadə edə bilərlər. Ümumiyyətlə, bildiyiniz kimi, Excel proqramında yaradılan istənilən bir sənəd şablon əsasında yaradılır. Hətta Excel proqramını açdıqda belə yaradılan boş iş kitabı belə Blank Workbook şablonu əsasında yaradılır. Gəlin baxaq. Əgər biz adi qaydada File, New əmrini verərək yeni iş kitabı yaratmak istəyiriksə belə, Blank Workbook şablonunu seçib Create düyməsinə basırıq. Yəni burada Blank Workbook özü belə şablon sayılır. Gəlin buradakı bölmələrin hər biri ilə ayrılıqda tanış olaq. Blank Workbook, yəni boş iş kitabı. Bu şablon əsasında yeni iş kitabı yaratmak istəyiriksə, onu seçib Create düyməsinə basaraq yaradırıq. Recent Templates. Burada axırıncı dəfə istifadə etdiyiniz şablonlar yerləşir. Onlardan birini seçərək Create düyməsinə basıb yeni iş kitabı yarada bilərsiniz. Sample Templates. Burada gördüyünüz şablonlar Microsoft Office 2010 proqramlar paketi kompüterinizə yazıldıqda proqramla bərabər yazılan Microsoft'un sizə təqdim etdiyi şablonlardır. Onlardan da adi qaydada istifadə edə bilərsiniz. Seçib Create düyməsinə basaraq yeni iş kitabı yaratmaq olar. My Templates. Burada istifadəçi tərəfindən yaradılan şablonlar yerləşir. New from Existing. Buradan isə mövcud iş kitabından və ya Templates qovluğunda yerləşməyən şablonlardan istifadə edərək yeni şablon yaratmaq üçün istifadə edə bilərsiniz. Məsələn, deyə adi iş kitabımız var, onu bu qaydada seçib Create düyməsinə basaraq yeni şablon yaratmaq üçün istifadə edə bilərik.
Və eləcə də office.com template, yəni office.com resursundan istifadə edərək mövcud olan şablonlardan da istifadə edə bilərik. Gəlin baxaq. Gördüyünüz kimi office.com internet resursunda istifadəçilərə təqdim edilən şablonlar özləri də kateqoriyalara ayrılmışlar. İstəyinizə uyğun bir kateqoriyanı seçin. Məsələn, deyək, büdcət. Yəni, büdcə. Daxil olaq bura. Nəzərinizə çatdırım ki, office.com internet resursunda mövcud olan şablonlardan istifadə etmək üçün mütləq kompüterunuz internetə qoşulu vəziyyətdə olmalıdır. Budur, gördüyünüz kimi, seçdiyimiz büdcə kateqoriyasında olan alt qovluqlar da açıldı. Business budget və digərləri. Gəlin, hər hansı birini seçək. Düzdür, siz uyğun gördüyünüz birini seçməlisiniz. Biz burada business budget qovluğunu seçirik, yəni business büdcəsi. Budur, seçdiyimiz business budget qovluğunda olan şablonlar açıldı. Sizə lazım olan birini seçin. Marketing budget plan seçib download düyməsinə basırıq. Budur, şablon kompüterimizə internet resursdan köçürülərək açılacaqdır. Budur, seçdiyimiz şablon əsasında iş kitabını yaratdıq. Və sizə lazım olan verilənləri dəyişdikdən sonra onu yaddaşa verə bilərsiniz.